İndiki perməx xəstəsləyən 1 ildən keçənə pensiya kəsilməsi ilə bağlı qorxur. Hələ indi qalıyodun. İndi bir xəstəslə, əsəb xəstəliyi. Kəsən pensiyam kəsilir. Xas, xas, Kanalımıza müraciət edən Şirvan şəhər sakini Təbriz Cəfərlı bildirir ki, xəstəliklə bağlı 3-cü qrup olaraq pensiya alırdı, lakin 1 ildir ki pensiyası kəsilib. Əlavə edir ki, Şirvan şəhər mərkəz xəstəxanasında bir müddət müalicə alsa da İndi yenədək pensiya ala bilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyətli qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı hə şikayətçinin öz dilindən eşidək. 3 illik ixtisaslaşdırılan bir öldü keçələr pensiyam çıxası üçün də qorup hələ. Yəni şalırdan divri Xəs ixtisası hesab ixtisası. Keçələr pensiyam çıxıb 1 illik pensiya almıram. Oncəndə Mərkəzi Xəzirən Şəhər Mərkəzi Xəzir Xəstəxanasında yatmışam. Epilepsiya xəstəliyi. Ən istəyən pisə vəgiləç məlumatı göndərsinlər. Məndə bu epilepsiya xəstəliyi ilə bağlı bir də daha istəsiz siz, sizə göndərədə bilərəm. Bu məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İqtisadi ilə əlaqədar şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladı. Onun sözlərinə görə Cəfərlilə Təbriz Cabirə oğlunun ələlliyinin qiymətləndirilməsi tibb müəssəəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, vətəndaşın ələllik təyinatının aparılması üçün ekspertiza üçün əhəmiyyətli olan ixtisaslaşmış tibb müəssəsində müalicəsi yoxdur. Bu səbəbdən də ona 28 dekabr 2021-ci il tarixində elektron sistem üzərindən imtina qərarı verildi. Vətəndaşın ələllik alt sisteminə qeydiyyatda olduğu tibb müəssəsi tərəfindən yeni göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq yenidən qiymətləndiriləcək, deyə Rol Qurbanov bildirib.